İnsan ömrünü hərəkətdə olan qatara bənzədirəm nədənsə. Bəzi qatarlar ağır-ağır hərəkət edir, tələsən yeri olmayan adamlar kimi. Amma bəzi qatarlar çox sürətlə, elə sürətlə hərəkət edir ki, bir göz qırpımında yoxa çıxır. Ömrünü, həyatını, gəncliyini bu torpaqdan ötürü qurban verən şəhidlərin həyatı kimi. Onların ömrü bir göz qırpımı kimi keçdi, çox sürətlə və şərəflə. Milli Qurtuluş gününü bizim dincliyimiz, sakitliyimiz üçün, firavanlığımız üçün, işğal altında olan torpaqların geri qaytarılması üçün canından keçən, gənc ömrünün bahar çağında torpağa qarışan igid bir şəhidimizin ailəsinə qonaq getdik. Onun müqəddəs məzarını ziyarət etdik. Əliyev Qara Kamaloğlu. Qara 2001-ci ildə Yevlax rayonunun Cırdaxan kəndində anadan olmuşdur. 9-cu sinfi bitirdikdən sonra Yevlax şəhər 1 nömrəli məktəbinin 11-ci sinfini bitirmiş, əsgərliyə getmişdir. Əsgərliyinin bir ilini Bakıda çəkmiş. Müharibə başlanan kimi müharibəyə yollanmışdır. O Zəngilan, Qubadlı, Füzuli istiqamətlərində döyüşlərə qatılmışdır. Döyüşlərdə olduğunu qardaşına desə də anasından gizlədib. Anası Minayə xanım oğlunun çox qorxmaz biri olduğundan, istiqanlı, mehriban xasiyyətindən gözləri dola-dola danışır. Minayə xanım dövlətin onlara göstərdiyi dəstəkdən də ağız dolusu danışdı. İcra başçısının onlara göstərdiyi qayğını xüsusi qeyd elədi. Qaranın komandirinin, döyüş yoldaşlarının hər bayramda onlara baş çəkməyindən, Qaranın keçdiyi döyüş yolundan, onun necə bir qorxmaz oğul olduğundan, 19 yaşlı, nur üzlü bir körpənin özünə qazandığı hörmət və məhəbbətdən danışarkən, ananın necə bir fəxarət duyduğunu görməmək olmur. Minayə xanım bizə də təşəkkür etmək istədi. Ancaq məktəbimizin direktoru Rafael müəllim üzr istəyərək onun sözünü kəsdi. Onlar bizim torpaqların azadlığı uğrunda canlarını veriblər. Bizim də borcumuz onları daim yad etmək, belə oğullar yetişdirən anaların qarşısında baş əyməkdir, dedi. Sonra sözünə davam etdi. Bugün biz dövlətimizin bütövlüyündən, azadlığından danışa biliriksə, buna görə o şəhidlərə, qazilərə və Ali Baş Komandanımız Cənab İlham Əliyevə borcluyuq. Oktyabrın 9-unda Qaradan xəbər gəlmir. Nəşi 21 gün neytralda qalır. Oktyabrın 30-unda torpağa tapşırılır. Biz onun qəbri üstünə anası, qardaşı ilə getdik. Və mən orada qəribə bir hadisənin şahidi oldum. Ana bizim yanımızda övladının qəbrinə yaxın gedib ağlamadı. Biz maşına minib geri dönəndə maşının pəncərəsindən gördük ki, qəbir daşına sarılıb ağlayıb ağlayır. Budur Azərbaycan qadını. O boyda ağır dərdlə yenə abır həyasını gözləmək, kənar şəxslərin yanında utanıb çəkinmək yalnız bizim qadınlara, analara xas olan bir hərəkətdir. Bu səhnə mənə əvvəllər yazdığım bir şeirdən bu misraları xatırlatdı. Gözlərimdə yaş olmuşsan, məzarlıqda daş olmuşsan, daşlara qardaş olmuşsan, könlüm ağlar, inlərsənsiz.